350 ədədini 50-yə bölək. 350 ədəd piroq olduğunu fərz edin. 350 ədəd piroğu hər birində 50 piroq olmaqla qruplara bölsək, neçə ədəd qruplarıq? Cavabı tapmaq üçün 350-yə çatana qədər qrupları 50-50 saya bilərik. 50 qrup. +50 = 100. +50 = 150. +50 = 200 + 50 = 250 + 50 = 300 + 50 = 350. Bütün bu 50-ləri topladıqda 50, 100, 150, 200, 250, 300, 350 alınır. 350-ni 50-dən ibarət qruplara böldük. Ümumi neçə qrup oldu? 1 2 3 4 5 6 7 350 böl 50 = 7. Gördüyünüz kimi, cavabda 7 alınır. 35 ədədini 5-ə bölsək, cavabda yenə 7 alınar. 35-i 5 bərabər qrupa bölsək, 7 alınar. Deməli, sıfırların cavaba heç bir təsiri yoxdur. Onları ixtisar edə bilərik. 1-ci ədəddəki 0 ilə 2-ci ədəddəki 0 ixtisar edilir. Bunun səbəbinə baxaq. Səbəbi aydınlaşdırmağa çalışaq. Bölməni kəsr kimi ifadə edə bilərik. Bunu kəsr formasında yazaq. 50-də 250. Buradakı kəsr işarəsi bölmə əməlini bildirir. 350 böl 50 bərabərdir 50-də 350. Burada verilən kəsri sadələşdirə bilərik. Sonunda 0 olduğundan bunların 10-a vurulduğunu bilərik. Odur ki, bunları 10-a bölə bilərik. Surəti və məxrəci 10-a bölək. Bütün ədədi 10-a bölsək, ədədlərin 0-a bölünməsini asanlıqla hesablaya bilərik. 350 ədədi 10-a bölükdə Sondan bir ədəd 0 silinir. 350 böl 10 = 35. 350 ədədini 10-a böldükdə 35 alınır. 50 böl 10 da eynisi baş verir. 50-ni 10-a böldükdə sondan bir 0 silidir. Başqa sözlə desək, 50 böl 10 5-ə bərabərdir. Kəsrin sadələşdirilmiş forması alındı. 5.35 yaxud 35/5 bunlar eyni ifadələrdir. Onların hər ikisinə nəzər salaq. 350/50 35/5-ə bərabərdir. 2 tam ədədi, daha dəqiq desək, sonu 0 ilə bitən 2 tam ədədi böldüydə sıfırlar ixtisar edilir. Burada 10-u mötərizə xaricinə çıxaraq bunların hər ikisini 10-a böləyik və ədədləri ona bölündükdə sıfırlar ixtisar edilir. Cavabda daha kiçik ədədlər alınır. Kiçik ədədləri bölmək daha asandır. Başqa nümunəyə baxaq. 420/70. Sonu 0 ilə bitən iki ədəd tam ədəd var. Sıfırları ixtisar edə bilərik. Hər iki ədədi ona bölüb daha kiçik ədədlər əldə edə bilərik. 42 böl 7. 42 böl 7 = 6. Odur ki, 420 böl 70 6-ya bərabərdir. Sonuncu misala baxaq. 5600 böl 80 nəyə bərabərdir? Gördüyünüz kimi, hər iki tam ədədin sonunda sıfır var. Bu sıfır və bu sıfır iqtisar edilir. Burada hər iki sıfırı 1-dən ixtisab edə bilmərik. Çünki hər iki ədəddən ən sayda sıfırı ixtisab edə bilərik. Cavabda 560/8 alınır. Burada yeni bir misal formalaşır, lakin bu 80-ə bölməkdən asandır. 560 ədədini 56 onluq kimi yaza bilərik. Sonunda sıfır olduğundan 560 ədədini 56 vur 10 kimi yaza bilərik. Bunlar bərabər ifadələrdir. 560 bərabərdir 10 vur 56. 10 vur 56 ifadəsinin cavabının sonunda bir ədəd sıfır var. Bunu yenidən yazmaqla yeni bir ifadə əldə etdik. 56 böl 8 7-yə bərabərdir. Burada hələ də 10 var bu 10 vur 7, yəni 70-ə bərabərdir. 560 böl 8 70-ə bərabərdir. Bilək ki, 5600 böl 80 70-ə bərabərdir. Sıfırları ixtisar edib bölməni hesabladıqda eyni cavab alınır. Yadda saxlayın ki, hər iki ədəddən eyni miqdarda sıfır silməliyik. Bölünəndən bir sıfır siliriksə Böləndən də 1 0 silinir. Cavabı düzgün tapmaq üçün eyni miqdarda sıfır silməli olduğumuzu bilirik, lakin sıfırlar hər ikədədə ədədin sonunda olmalıdır. Bunu aydınlaşdıraq. Məsələn, 506/20 ifadəsində sıfırları ixtisar edə bilmərik. Çünki ədədin birində 0 sonda yazılmayıb. Bunu 56 böl 2 kimi yazsaq, bu ifadələr bir-birinə bərabər olmaz. Odur ki, sıfırları ixtisar edə bilmərik. Sıfırlar ədədin sonunda olmadığından bunlar ixtisar edilmir. Həm bölünəndən, həm də böləndən eyni sayda sıfır silinməlidir.